İndi isə daha ətraflı. Bugün komandalarımızın Avrokuboklarda rəqibləri müəyyənləşəcək püşkatma İsveçənin Nyon şəhərində olacaq. Qarabağın UEFA Çempionlar Liqası, Neftçi ilə Sabahilin isə UEFA Avropa Liqasının birinci təsnifat mərhələsində rəqiblərinin adlarına aydınlıq gələcək. Belarusun paytaxtı Minskdə ikinci Avropa oyunlarının başlamağına sayılı günlər qalır. Mötəbər turnirdə ölkəmizi təmsil edən nümayəndə heyətinin ilk qrupu artıq Minskə yola düşüb. Heydər Əliyev adına beynəlxalq hava limanında komandamız Belarusa yola salınıb. 2012-ci ildə Beynəlxalq Olimpiya Komitəsinin qərarı ilə ilk Avropa oyunlarının keçirilməsi ilə bağlı mühüm bir qərar verildi. Belə bir tarixi ilki reallaşdırmaq məsuliyyəti Azərbaycana həvalə olunmuşdu. Məhz Bakı 2015 birinci Avropa oyunları ilə beynəlxalq idman dünyasında yeni bir tarix yazan Azərbaycan, çox yüksək hazırlığı və qonaqpərvərliyi ilə təşkilatçılıq işlərində yeni bir ənənənin təməlini qoymuşdu. 2015-ci ilin iyunun 12-sindən 28-nə dək davam edən birinci Avropa oyunlarında ölkəmiz 56 medal qazanmaqla ümumilikdə 50 iştirakçı ölkə arasında ikinci yerin sahibi oldu və bu göstəricidə də idman tariximizdə yeni bir səhifə açdı. Minsk 2019 ikinci Avropa oyunlarında da idmançılarımızdan eyni uğur gözlənilir. Artıq ikinci Avropa oyunlarında iştirak edəcək Azərbaycan idmançılarının və nümayəndə heyətimizin bir qismi Belarusa yola düşüb. Heydər Əliyev adına Beynəlxalq Hava Limanındakı yola salma mərasimində idman jurnalistləri ilə yanaşı idman ictimaiyyətinin nümayəndələri də iştirak edib. Minsk 2019 ikinci Avropa oyunlarında isə ümumilikdə 4000 idmançının iştirakı nəzərdə tutulub ki, bunlardan da 80-dən çoxu məhz bizim ölkəni təmsil edəcək. İkinci Avropa oyunlarına yola düşürük nümayəndə heyəti. Bugün 48 nəfərdən ibarət idmançılardır. Judo, boks, güllə atıcılığı kimi idmançılar var. Əsas heyətdir, təlim məşq toplantıları keçmiş, tam hazırlıqlıdır. Azərbaycanımızın bayrağı üçün, himnimiz üçün çalışacaq. Ümidlər böyükdür. Düşünürəm ki, nəticələrlə qaydandan sonra xalqımızı sevindirəcək. Komandamız bu yarışlara çox ciddi hazırlaşmışlar. Həm özəli ölkəmiz tərəfindən qoyuldu ona görə, həm bu yarışlarda bəzi idman növlərində 2020 olimpiya oyunlarına vəsiqə xalları verdiyinə görə eyni zamanda da möhtəbər yarışlardır biz ki, bu oyunlar olimpiya oyunlarda, Avropa oyunlarda və digər qitə oyunları bunlar belə deyərdim, mega yarışlar sırasındadır. Çox yaxşı bir hazırlıq oldu. Biz Yaponiya təlim məşqində olmuşuq, Avstriya təlim məşqində olmuşuq, sonra Azərbaycanda 1-2 dənə təlim məşqimiz vardı. Yəni məncə bizim cüdo millisi tam hazırdır bu yarışa. Bildiyiniz kimi biz həm Avropa oyunu, həm də Avropa çempionatı keçir, bir yerdə olub. Ona görə bizə çox güclü bir yarış olacaq. Qeyd edək ki, Minsk 2019 ikinci Avropa oyunlarında da 50 ölkə iştirak edəcək. Yarışlara iyunun 21-də start veriləcək.